Paytaxtın Səbail rayonunda iki nəfər mübahisə zamanı bıçaqlanıb. Hadisə Nizami küçəsində yerləşən Fəvvarələr meydanında qeydə alınıb. Belə ki, 2003-cü il təvəllüdlü Oqtay Qurbanlı və 2002-ci il təvəllüdlü Turqut Cümiyev hadisə zamanı ağır xəsarətlər alıblar. Onların yaxınlıqda yerləşən restoranların birində ofisant işlədiyi bildirilir. Polis faktla bağlı araşdırmalara başlayıb. Baş verən hadisə zamanı xəsarət alan iki şəxs kliniki tibbi mərkəzə hospitalizasiya edilib, onların vəziyyəti orta ağır qiymətləndirilir. Hazırda hər iki şəxsin müalicəsi reanimasiya şəraitində davam etdirilir.